Şamaxı icra hakimiyyətində iqtidara xəyanət, üsyan edib Avropaya qaçan şəxslərə maliyyə dəstəyi verən Mavinin şox gizlinləri. Belə bir başlıqlı xəbərlə Günas saytında maraqlı məqalə dərc olunub. Yazıda iddia olunur ki, son illər Şamaxı rayonunda tüğyan edən Məmməd Özbaşınalığı əhali arasında böyük narazı kütlə formalaşdırıb. Rayon icra başçısı Tahir Məmmədovun yaratmaz fəaliyyəti nəticəsində formalaşan narazılığın ictimailəşməməsi üçün etirazçı şəxslərə qarşı ağla sığmaz üsullardan istifadə olunur. Şikayət edən vətəndaşlar dərhal işgəncələrə məruz qoyulur, saxta ittihamlarla həbs olunurlar. Şamaxıda adiləşən bu tendensiyanın əsl nəzarətçisi və həyata keçirilməsində başlıca şəxs kimi icra başçısının birinci mavini Hikmət Şikarov göstərilir. Xatırladaq ki, Şikarov Hikmət Məzoğlu bu vəzifəyə təyin olunmazdan əvvəl hakim Yeni Azərbaycan Partiyasının Pirallahı rayon təşkilatının sədri olub. Daxil olan məlumatlarda qeyd olunur ki, Hikmət Şikarov Pirallahıda törətdiyi və hamı tərəfindən qınanılan qalmaqaldan sonra həmin rayondan qovulub. Himayədarları tərəfindən isə Şamaxı rayon icra başçısının birinci mavini təyin olunub. Yazıda həmçinin qeyd olunur ki, Şikarov qısa müddətdə Şamaxılıların nifrətini qazanıb. Təsadüfü deyil ki, birinci mavinin qəbuluna üz tutan vətəndaşlar təzyiqlərə məruz qalır və hədələnirlər. Yazıda iddia olunur ki, Şamaxıda narazı kütlələri formalaşdıran birinci mavin yaxınları tərəfindən təşkil olunan məclislərin birində tezliklə rayona icra başçısı təyin olunacağını səsləndirmişdi. Hikmət Şikarovun icra başçısı olacağı ilə bağlı səslənən sağlıqlarda söz deyənlər arasında Əli Heybət Şirinov, 19 aylı yol idarəsinin rəisi Nazim Eynallı və Şamaxı rayon prokuroru Müşfiq Səfərov da var imiş. Etibarlı mənbələrdən verilən məlumata görə Şamaxı rayon icra başçısı Tahir Məmmədova qarşı narazı kütlənin formalaşmasında Hikmət Şikarov xüsusi plan hazırlayıb və bu planı bugünəcə məharətli həyata keçirməkdədir. Görünən odur ki, belə davam edərsə Tahir Məmmədov tez bir zamanda vəzifəsi ilə vidalaşmalı olacaq. Aldığımız digər bir məlumatda iddia olunur ki, Hikmət Şikarovun icra başçısı vəzifəsinə təyinat almasında Əli Heybət Şirinovun himayədarlığı əvəzsizdir. Qeyd edək ki, xəbərlə bağlı əsas mənbə Reallıq TV-yə aiddir.